Hemen bir çıxaq. Deməli sinüs alfa üstəgəl kosinüs alfa kvadratı bölək sinüs alfa vuraq kosinüs alfa çıxaq tangens alfa bərabərdir. Bərabər. Yuxarına çıxaram. Yuxarına açsam sinüs kvadrat alfa üstəgəl kosinüs kvadrat alfa bir verir. Bu da bir çıxaq deməli 2 sinüs alfa kosinüs alfa yaxşı onu belə yazaq. Bir çıxaq bir deməli çıxaq çıxaq. Sinüs 2 alfa deyək. Sinüs 2 alfa. Aşağıda nədir bəs? Aşağıda sinüs alfa vuraq kosinüs alfa. Tangensi nə yazaram? Tangensi yazaram. Sinüs alfa bölək kosinüs alfa. Yazaq. Yəni sinüs alfa çıxaq vuraq da olur. Kosinüs alfa. Çıxaq sinüs alfa bölək kosinüs alfa. Bərabərdir. Bunlar getmişdir heç nə. Yuxarıda qaldı mənfi sinüs 2 alfa. Mənfi sinüs 2 alfa. Aşağıda orta mədəz eləsəm kosinüs. Gəldi burana. Sinüs alfa, kosinüs kvadrat alfa, sinüs alfa. Aha, buradan sinüs alfanı çıxartdım. Yerində nə qaldı? Qaldı sinüs, daha doğrusu. Kosinüs kvadrat alfa çıxaq bir qaldı. O da bərabərdir. Kosinüs kvadrat alfa çıxaq bir nə idi? Mənfi sinüs kvadratı alfa. Olur nə? Heç bunu gəlir yazmazım belə. Yaxşı, kosinüs alfa yazıram bunu. Sinüs alfa aralara gelir, çıxır, baxaq. Deməli, kosinüs kvadratı alfanı necə yazarıq dedik? Mənfi sinüs kvadratı alfa. Əslində bir çıxaq kosinüs kvadratı, o da mənfi sinüs kvadratı alfa. Yuxarıda da 2 sinüs alfa, kosinüs alfa. Açıq düşür təzən. Aha, mənfilər müsbət oldu. Sinüs alfalar getdi. Olur nə? Bərabərdir. 2 kosinüs qalxdı yuxarı. 2 kosinüs kvadrat alfa bölək sinüs kvadratı alfa. O da bərabərdir. 2 kotangens kvadrat alfa. 2 belə bir qarışıq misal. Y variantı. İşarədə səhv eləmədimsə, əgər Y variantı. 75-ci sual. Sinüs x bölək 2 üstəgəl kosinüs x bölək 2. Bərabərdir. 1 olduğunu bilərək kosinüs 2x nəyə bərabərdir? Kosinüs 2x nəyə bərabərdir? Gəlin bunu belə bir şeylik. Hər tərəfin kvadratı yüksəldək. Yəni olur nə? Sinus x bölək 2 üstəgəl kosinus x bölək 2 bərabər 1. Bunun hər tərəfin kvadratı yüksəldəndə, yəni birin kvadratı. Aha. Burada belə bir şey olur. 1 üstəgəl 2 sinus x bölək 2 kosinus x bölək 2 bərabər 1 olur. 1-lər gedir. Buradan tapıram 2 sinus 2x. Yəni 2 ilə vuram x bölək 2 x edir. Sinus x bərabərdir 0-a. Sinüs x bərabərdir 0-a, onda kosinus x bərabərdir 1-dir. Kosinus 2x-in asılışına görə bərabərdir. Asılışına görə kosinus kvadratı x çıxaq sinüs kvadratı x bərabərdir. Kosinus x-i 1 demişdik, 1-in kvadratı yenə 1 eləyir, 1 çıxaq 0, 1 eləyir. Oldu 75-ci sualda Y variantı. 77-ci sual düsturdu yenə. Kosinus 70 üstəgəl kosinus 50. Bölək biz bunu kəsinə yazaq. Yəni, kəsində yazar ki, daha rahat görünsün. Mən burada yazdım. Kosinus 70 üstəgəl kosinus 50 bölək sinus 80 dərəcə. Aha. Bu nəyə bərabərdir? Bərabərdir. Düstur kimi atsam bunu ki, bilirik ki, sinus yox. Çıxanda sinus olur. Toplaması kosinus olur. Kosinus fərqi bir dəfə bölək 2, bir dəfə cəmi bölək 2. Cəmi bölək 2, 70 üstəgəl 50 bölək 2, kosinus 120, 60 dərəcə, kosinus 60 dərəcə vuraq, kosinus fərqi bölək, 70 çıxaq 50, 20, 20 böldüm 2-yə 10 dərəcə olmuş olur. Bölək sinus 80 dərəcə, aha, sinus 80 dərəcə. Sinus 80 ilə kosinus 10 deməkdir, bunlar getdi, bərabərdir. Digər tərəfdən kosinus 60 2-də 1 alır, 2 vuraq 2-də 1, bunlar getsin, bərabər 1 olsun. 77-ci sualda Y variantı. 78-ci sual. Bir dəqiqə. Aha. Kosinus 8 alfa, sinus 2 alfa, sinus 8 alfa, kosinus 2 alfa. Bu sinusların cəm düsturudur. Apa bir yerinə yazsam, düsturu tətbiq eləsəm, sinusların cəm düsturu. Deməli, olur nə? Sinus 10 dərəcə,
10 alfa daha doğrusu derece neydi? 10 alfa bölü sinüs 5 alfa. Ben sinüs 10 alfanı asarım, yazarım 2 sinüs. 2 sinüs 5 alfa vurak kosinüs 5 alfa. Bölü sinüs 5 alfa. Aha, sinüs 5 alfalar da getdi. 2 kosinüs 5 alfa olmuş oldu. 78'in sualda A variantı. Mən 77 yazdım. Aslında 78, 79 yazmalıydım. Ev yok. Burada 79'un sualda yine düsturdu. Düsturları tətbiq edirik. Ona göre de hükümden bu düsturları uşaqlar əzbərləmək lazımdır. Deməli sinüs 5 alfa söyləsiniz 7 alfa. Aha. Böləyək, gəlin misal yazaq ilk öncə sinüs 5 alfa üstə gələk sinüs 7 alfa. Aşağıda da kosinüs 5 alfa üstə gələk kosinüs 7 alfa bərabərdir. Sinüslərin cəm düsturuna görə yazıram. Deməli 2 vuraq sinüs. Bir dəfə cəmi böləyək 2, kosinusa fərqi böləyək 2. Cəmi nə qədər eləyir? Deməli 5-dir 12 6 alfa vuraq kosinusda 7 çıxaq 5. Kosinus alfa. Burada hesabımız kosinus olur. 2 kosinus. Bir dəfə 6 alfa. Burak. Sinus. Daha doğrusu kosinus alfa. Sinus oradan çıxdı. Bərabər kosinus alfalar getdi. 2'lər getdi. Bu da böləndə tangens 6 alfa. 79 sualda A variantı. 81-ci sual. Qiymətlər oblasını tapın. Aha. 4 sinus kvadratik üstə 7. 4 sinus x üstə 6. Funksiyasını bizdən nə istəyir? Qiymətlər oblası. Yəni, y nə ala bilər? Əslində, bunu bir balaca sin x-ə bərabər t desəm, haralara gəlir çıxar. Təxminə baxaq. Olur nə? 4t kvadratı üstə eləyik 4. Üstə eləyik 6. Yox, onda kök olmur. Yazaq, açılışını yazaq, baxaq. 4 sinus kvadratı x üstə eləyik 4 sinus x üstə eləyik 6. Aha. Bərabərdir. Sinus kvadrat x. Gəlin belə bir şey eləyək. Bunu yazıram nə? 4 sinus kvadrat x qalsın. Üstə gələk 4 sinus x qalsın. Üstə gələk. Deməli 1 yazıram. 1 yazsam 2 sinus x plus 1-in hədd kvadrat. Hə. 1 yazıram. Üstə gələk 5 yazıram. Bərabərdir. İndi deyəcəm niyə. Və burada belə bir şey alınır uşaqlar. 2 sinus x. Üstə gələk 1-in hədd kvadratı, üstə gələk 5. Aha. Sinus ən kiçik deyib, bir dəfə mənfi 1 alır, ən böyük 1 alır. Bir dəfə aparıb mənfi 1 yazıram, bir dəfə 1 yazıram. Mənfi 1 yazanda 5 eləyir, 2 kökün altı 0 eləyir. Kvadratın altı daha doğrusu. Üstündə 5 yanında 5. Amma 1 yazanda 1-in üstündə 1 gəldim. 2, 2-in kvadratı 4, 4-in üstündə 5, 9 olmuş oldu. Yəni, qiymətlər çoxu 5, 9. B bəndi. 81-ci sualda. 83-cü sual. Bir dəqiqə. Həh, gördüm. Deməli, 83-cü sual. Kosinus 4, üstü 4 alfa. Çıxaq, sinus 4, üstü 4 alfa. Bərabərdə belə bir ifadə verir. Biz bunu necə yaza bilərik? Ha, bunu açaram mən. Açmaqla azıq. Yəni, müxtəsəl olmaq istəyirəm kimi yazaram bir dəfə kosinus kvadratı alfa çıxaq sinus kvadratı alfa bir dəfə də bunun plusu yəni kosinus kvadratı alfa üstə eləyik sinus kvadratı alfa çıxaq 2 kosinus kvadratı alfa bərabərdir bu kosinus 2 alfa verir kosinus 2 alfa verir yəni buraq 1 olur onsuz da çıxaq 2 kosinus kvadratı alfa. Aha, heç bunu gerek yazmazdım. Oğlu kimi yazardım, yəni necəm. Onsa yenə geri qayıtdım, eyb yox. Mən fikirləşdim ki, nəsə verər burada, amma vermədi. Aparaq yerinə yazaq, heç bir fərqi yoxdur. Kosinus kvadratı alfa çıxaq sinus kvadratı alfa. Çıxaq 2 kosinus kvadratı alfa bərabərdir. Və burada nə olur? Mənfi kosinus kvadratı alfa çıxaq sinus kvadratı alfa. Əgər mən buradan mənfi nasılsam qabağa, bunun cəmi eləyir. Kosinus kvadratı alfa üstə eləyək sinus kvadratı alfa o da bərabərdir. Mənfi 1 olmuş olur. B variantı 83-cü sualda. 85-ci sual. Gördük. Deməli 85-ci sualda belə bir şey var. Tangensi verir bizdən və bizdən istəyir nədir? Sinus 2x. Aparaq yazaq.
Yine bunu Sübhan da kedirem. Ha, yazak Sübhan'ı. Sübhan daha rahattı. Yani öğrenmenizde fayda var. Kök altta 5 bölü 2. Sübhan'ı qeyd edelim ki önce. Kök altta 5 bölü 2. Yani karşıdaki katetin bitişik katet olan nisbətidir. Mən sinus 2 x'i açıram indi. Bərabərdir. Olur nə? 2 sinus x kosinus x. Deməli mən həm sinus x tapmalıyam. Həm də kosinus x tapmalıyam. Bərabərdir. İlk öncə epitonuzu tapaq. 2'nin kvadratı 4, 5'in kvadratı, kök altı 5'in kvadratı ilə 5, yəni kökdən çıxır sadəcə. Bu eləyir 9, onun kvadratı kök alanda 3 eləyir. Kvadratı yox, kök alanda. Aha. İndi sinus nəyə bərabərdir? Alfa buranı nəzərə alsam, kökdə 5 bölək 3. Amma kosinus 2 bölək 3. Aparıb vursam, 2 vuraq, deməli olur nə? Kökdə 5 bölək 3. Vuraq 2 bölü 3. O da bərabərdir. Aşağıda 9, yuxarıda 4 kökdə 5. Belə bir şey. Aha, B variantı 85-ci sualdır. Bilirsiniz. 87-ci sual. Sinus kvadratı, daha doğrusu sinus x bölü 2 üstəyir, kosinus x bölü 2. Bu bayaq kimsələ bir balcı bənziyir. Yenə kvadratı yüksəldək görək nə verir bizə. Kvadratı yüksəldiyində əslində birisi bu 1 eləyir. Da yazmıram bu sualdır. Və bir üstə ilə sinus 2x. 2x yəni 2 vuraq x bölə 2, o da sinus x edir. Sinus x bərabər 1. Bunlar getdi, sinus x bərabərdir. 0 oldu, eyni misaldır. Eyni tipdə misaldır. Sinus x bərabər 0 olsa, kosinus kvadrat x istəyir. Kosinus x demişdik, sinus 0'da kosinus x bərabər 1 olur. Bunu aslında biz haradan bilirik? Qrafikdən də bilirik. Dərəzələrini də bilirik. Grafikdə necə bir şeydir? Məsəl üçün, biri harada alır? Sinus burada, bura haradır? Kosinus daha doğrusu. Kosinus biri burada alır, sıfırda. Bura sinusun sıfır aldığı nöqtədir. Yəni, sıfırda sıfır alır. Kosinus kvadratı x istəyir. O da 1. Y variantı 87-ci sualdır. 89-cu sual. Kosinus 20 üst bərabər z isə. Bir dəqiqə. Hə. Kosinus 20 üst bərabər z isə. Birden istəyir kosinus 46'ını. Kosinus 46'ını ilk önce mən açaram. Yəni kosinus 46'ını necə yaza bilərəm? Kosinus 46 bərabərdir. Deməli, kosinus 23, kvadrat 23, çarfa kimi aslında, çıxaq. Sinus kvadratı 23. Yəni aslında kosinus 23 verir z. Bəs onda sinus 23 nəyə bərabərdir? Sinus 23 bərabərdir, kvadrat 23 bərabərdir. Bildiyimiz kimi 1 çıxaq, 1 çıxaq, kosinus kvadratı. Yəni 1 çıxaq z-in kvadratı olur. Və aparıb yerinə yazsam, z kvadratı çıxaq, 1 çıxaq z kvadratı olur, plus z kvadratı olur. Bunlar da 2 z kvadratı çıxaq 1 olur. Səbəndir. 89-cu sualdır. Əgər bir səfələmədimsə, səbəndir. İşarədə. İndi özünüzə baxarsınız. Burada olabilsin trigonometriyada işarə falan düşsür da bəlkə də səfələmərəm. Amma işarədə olabilsin ki, səfələyərik. Deməli, 91-ci sual. Bir dəqiqə. Sinus, arkosinus kök altı üst bölək. Bu da bayaqçı da eyni qaydada. Yəni, bir çıxaq düşsürünə gəlsin. Əslində, sürdaxana yaza bilərəm. Düsturla geçsəm, yəni düstur daha rahatdır bu tip misallarda. Bir çıxaq, yəni bunun kvadratı. Bunun kvadratı ne deməkdir? 4-də 3. O da bərabər 4-də 1, bundan kökünə çıxır 2-də 1. Açıq sualdır. 93-cü sual. Bir üstə gələk sinus kvadratı alfa, çıxaq kosinus kvadratı alfa, bölək 20 sinus kvadratı alfa. Qeyd edək. Deməli, bir üstə gələk sinus kvadratı alfa, hamısını keçək sinusa. 1 üstə gəl sinus kvadratı alfa, çıxaq, kosinus kvadratı alfanın yerini nə yazıram? 1, daha doğrusu, kosinus, sinus kvadratı alfa, çıxaq 1. Onda mənfi kosinus kvadratının yerini yazıram. Onda bu plus olur. Çıxaq 1 amma olduğu kimi qalar. Mənfi kosinus kvadratı alfanın yerini yazsam. Yəni, əslində, bir dənə dəqiqləşdirək onu. Sinus kvadratı alfa, üstə gəlir, kosinus kvadratı alfa bərabərdir. 1 olduğu üçün, kosinus kvadratı alfa bərabərdir. 1 çıxaq sinus kvadratı, çıxaq sinus kvadratı alfa olur. Və mən bunu yerinə, mənfi kosinus kvadratını yerinə yazdım. Bəli, düzəlmişim. Sinus kvadratı alfa çıxaq 1. Burada 1-lər gedir.
yanına kalır. 2 sinüs kvadratı alfa bölü 20 sinüs kvadratı alfa. Beraber de onda 1. 90'sı sualda onda 1. 95'in sual düstürdü yine. Yani bunu da yazmıram. Bayağı yazmışam bu tip misallardan. Sinüs 62 demeli bölək. Bir de 95'i görmürsünüz. Aha. Sinüs 62 vurak kosinüs 28. Sinüs 28 vurak kosinüs 62. Bu neyin düstürüdü? Sinüslerin demeli cəm düstürüm. Yani sinüs arba sinüs kosinüs beta. Kosinüs arba sinüs beta. Ha. Sinüslerin cəm düstürüdü. Aşağıdakı sadece bunu yazabilirim ben sinüsün. 2'də 1 sinüs 15 vurak kosinüs 15 var. Ha. Bunu yazarım ne? Bunu yazarım 2'də 1 vurak 2 sinüs 15 dərəcə vurak kosinüs 15 ve böyle 2. Yani 2'ye vurup 2'ye böldüm. 2 burada mənə düstür verir. Onun için yazıram bunu. 2'də 1 vurak sinüs 30 böyle 2. Sinüs 30'da ne alırdı? 2'də 1 düşdü aşağı 4'də 1 oldu. 4'də 1'de 2'də vurdum 8'də 1 oldu. Aha, 8'də 1 yuxarıda indi baxın da özünüz. Gördüm nə tapışdı oradan. Sonra 97-ci sual. Bir dəqiqə. Aha, alfa bərabərdir 75 dərəcə. Deməli, hə, bunu orta məhrəz eləyib yazsanız daha rahat olar. Çünki burada sinüs 2x, kosinüs 2x orta məhrəz və yuxarı gəlir nə? Sinüs 10x vuraq kosinüs 2x. Çıxaq sinüs 2x kosinüs 10x. Bu da sinüslərin fərqli sürü. Yəni 10x çıxaq 2x olur, sinüs 8x. Aşağıda da yenə düstura gətirməlisiniz. Çünki sinüs 2x, kosinus 2x 2-yə vurub 2-yə böləsiniz. Olur. Deməli, sinüs 4x bölü 2. Belə bir şey olur aşağıda. Təzədən aparıb 75-i yerinə qoyub hesablaya bilərsiniz. 99-cu sual nədir? 99-cu sual sinüs alfa üstəlik kosinus alfa bərabər kökdə 5. Bu ola bilərmi? Məncə ola bilməz. Bərabəri doğru deyil. Niyə doğru deyil? Çünki bu 2-dən böyük edir. Yəni eyni dərəcəli bucaq 2-dən böyük edərmi? Baxaq. Bunu belə yaza bilərsən. Kvadratı yüksəlsək nə alırıq? Sinüs kvadrat alfa bu 1 üstə gələk sinüs 2 alfa bərabərdir 5 olur. Aha, sinüs 2 alfa bərabər 5-dən bir çıxıb 4 elə. 4 ola bilərmi? Xeyr. Alınmaz. Aha. Sinüs alfa üstə gələk kosinüs alfa bərabərdir kökdə 2 mənfisindən. Bu birinci bölüm bucağı ola bilər. 3. Amma ki, hər ikisinin mənfi olduğu aralığı tapalıq hər halda. Eyni dərəcədə söhbət gedirsə. Hər ikisinin mənfi olduğu aralığı harada? Deməli, müsbət, müsbət, sinüs də 1-2 müsbətdir. Amma kosinus da bu. Hər ikisinin mənfi olduğu aralığı üçüncü bölüm bucağıdır. Deməli, 1-ə yebəndi, 2-yə s, 3-ə də 1. Və sonda, hörmətli izləyicilər, bir şey demək istəyirəm. Əgər bu tip videoların davamını istəyirsinizsə, kanala abunə olmağı unutmayın və bacardığınız qədər, əgər imkanınız varsa, videonu paylaşın ki, daha çox abituriyent, daha çox şagird görsün, yəni kimlər üçünsə faydalı olsun. Bir də bir şey demək istəyirəm, əlavə olaraq, növbəti dərs, yəni bu tipdə video böyük ehtimalla loqarifmadan gələcək. Çünki loqarifmadan aşağısı gördük ki, yenə ən aşağısı 2 dənə sual loqarifmadandır. Yəni çalışıram ki, hansı mövzudan 2 və yaxud 3 sual düşürsə, o mövzunu təkrar eləyək. Çünki, məsələn, trigonometriyədə, deməli, bundan sonra tənliklər və bərabərsizlər. Bunu da keçə bilərdim, amma tənliklər və bərabərsizlər bu buraxılış imtahanında sizin proqramdan çıxarılıb tam olaraq. Loqarifmik tənliklər də çıxarılıb, tənliklər və bərabərsizlər. Orada da yenə üstlü funksiya, bir də loqarifmanın özü haqqında məlumat verəcəm. Hələlik, çox sağ olun izlədiyiniz üçün. Yəni, yenə deyirəm, bəyənib paylaşmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.